1990-cı il idi. O da milis əməkdaşları kimi öz vəzifə borcunu yerinə yetirirdi. Ezam olunduğu kənddə əhalinin asayişini təmin edirdi. O vaxt kənddə ərzaq qıtlığı yaranmışdı. İnsanlar aclıqla üz-üzə idi. Mikail da bu hadisəyə biganə qala bilməzdi. O kənd cəmatına kömək eləmək, onları ərzaqla təmin etmək barədə düşünürdü. Bu isə Azərbaycan xalqının qənimi kəsilmiş erməni quldur dəstələrinin mühasirəsindən keçmək demək idi. Mikail ərzaq gətirmək üçün getdi. Amma onun bu gedişi əbədiyyətə atılan addım oldu. Mikail Cəbrailov 27 aprel 1950-ci ildə Şəkinin Oxud kəndində 2-ci Dünya Müharibəsinin iştirakçısı, əfsanəvi partizan, Fransanın milli qəhrəmanı Əhmədiyyə Cəbrailovun ailəsində anadan olub. Əhmədiyyə Cəbrailov dostu General Charles de Gaulle tərəfindən Fransada ona edilən təklifləri geri çevirir. Çünki vətən həsrəti Əhmədiyyəni rahat buraxmırdı. O, Fransanın ən sevilən qəhrəmanlarından biri idi. Amma ən böyük arzusu vətənə qayıtmaq, doğma Şəkinin təmiz havası ilə nəfəs almaq, dost tanışı, qohum əqrəbası ilə görüşmək idi. Əhmədiyyənin bu arzusu 1946-cı ilin sonunda Fransa prezidenti Charles de Gaulle'un köməkliyi ilə həyata keçir. O, vətənə qayıdır. Lakin keçmiş Sovet dövlətinin xüsusi xidmət orqanları burada Əhmədiyyəni rahat buraxmır, ona vətən xaini kimi baxırlar. Atama heç kim salam vermirdi. Yəni, yuxarıdan tapşırılmışdı ki, kim salam versə, onu incizcəklər. Ona görə heç kim salam vermirdi, heç kim də bizə yaxın durmurdu. Atam hər gün aparırlar, səhər aparırlar, axşam gətirirdilər. Axşam gələndə hər yeri qan içində olardı. Ona görə də o nənəm də, anam da təbii üsulla müalicə edirdilər. Sağaldırlar, hər gün bunu incidirdilər. Əhmədiyyə 1947-ci ildə Sürəyyə xanımla ailə həyatı qurur. Bütün əziyyətlərə baxmayaraq, ailəni dolandırmaq, qüruru əldən verməmək lazım idi. Biz 7 uşaq olmuşuq. Qardaşım Mikail ikinci evlad idi, mən üçüncü. Kombaylarının arxasında sümbül yığırdıq. Gətirib, ağaçla döyüb onu, kənddə dəyirman var idi, əyaq dəyirmanı. Onu da üyüdüb, lavaş salıb, yiyirdik, nənəm lavaş salırdı. Yəni, bu minvanla özümüzü giriyirdik ailəni. Yəni, uşaq vaxtı qardaşımın bir dənə ən gözəl xüsusiyyətləri o idi ki, məsələn, gedirdik dağdan zoğal dənləyirdik, əzcir dənləyirdik, yemişan dənləyirdik. Balacaydıq biz çox. Ağlayırdıq ki, yox, biz bunu aparamayarıq, oyamayarıq. Deyirdi, siz dənləyin, mən özüm aparacağım. Gətirdi, məsələn, burada bazarda satırdı müəyyən şeylər. Yəni, o həm məşə bizə qayğı ilə bəsləyir. 1963-cü ildə Xruşov bunu çağırdı. Bu getdi Moskviya. Moskviya deyəndə qaldıq biz ac. Qardaşım da 8-ci sinifdə oxuyurdu. O məktəbdən çıxdı. Çıxdı. Gəldi kombinata girdi ki, mən sizi dolandıracağam. Atam gəldi. Gələndən sonra da bu dedi ki, kombinatçı işləyirəm, dolandırıram. Biraz narazılıq elədi ki, oğul, oxumaq lazımdır. Dedi, ata, oxuyacağam ki, mən gecə məktəbinin təhsili alıram. 1966-cı ildə Fransa prezidenti Charles de Gaulle'un SSR-yə gəlişi Əhmədiyyənin və ailəsinin həyatının dönüş nöqtəsi olur. Dostu Charles de Gaulle'la Moskvada görüşən Əhmədiyyə bu tarixdən sonra Sovetlər İttifaqında da Fransanın milli qəhrəmanı kimi tanınmağa başlanır.
Həyat dəyişiləndən sonra demək hamı buna də salam verəsi oldu, hamı qonaq çağırası oldu. Atam gəldi, işə girdi. Kolxozda inşaat bir qadır oldu. İllər uzunu görsən, 2 ay, 3 ay atam geyirdi, xaricə çağırırdılar, məktəblərə geyirdi, təşkilatlara geyirdi. Onda qardaşım bizə böyüklük eləyirdi. Mikail ailənin böyük oğul övladı kimi ailənin dolanması üçün əlindən gələn eləyir, atasına arxa dayaq olurdu. O, 8-ci sinifə qədər kəndlərindəki məktəbdə oxuyur. Daha sonra isə işləmək üçün təhsilini gecələr Şəki şəhər 5 saylı Fəhlə Gənclər Məktəbində davam etdirir. Mikail Cəbrailov hərbi xidmətdən sonra qısa müddətliyinə Şəki İpəkçilik Kombinatında usta köməkçisi işləyir. 1971-ci ildə o, Şəki şəhər daxil işlər şöbəsində milis olaraq işə qəbul edilir. Paralel olaraq təhsil alır. 1978-ci ildə milis məktəbindən məzun olduqdan sonra leytenant rütbəsi ilə sahə müvəkkili vəzifəsinə təyin edilir. Şəkinin müxtəlif kəndlərində və Zaqatalada sahə müvəkkili kimi çalışır. 1975-ci ildə Mikail Cəbrailov ailə həyatı qurur. Ailədə biz 4 uşaq olmuşuq, 3 qız, 1 oğlan. İstər dostluqda, istər ailədə, istər qohumlar arasında, istər işlədiyi ərazidə, inzibati ərazilərdə həmişə atam haqqında yüksək fikirlər eşitmişəm. Onun müsbət insani keyfiyyətlərə mali olması haqqında eşitmişəm. Və bu mənə xidmət illərimdə həmişə stimul olub. Yəni, qabağımda bir məşəl olur və həmişə qürurla da kimin oğlu olduğunu həmişə demişəm. Nə təzə çıxardı mənə, alardı. Kalyaskalı bir kuklam var idi, onu almışdı mənə. Piyanini almışdı qırmızı rəngdə. Həmişə sevindirərdi mənə. Evimizə qonaq gələndə heç bir uşaqlığa qoymaz idi. Mən həmişə çağırardı ki, balam gəl yanımda otur. Qardaşımla mən qardaş kimi çox razı qalmışam, açığın desəm. Hər şeydə kömək də eləyərdi, tütünə gedərdik, orada da kömək eləyərdi, malqarada da kömək eləyərdi ki, biz qızlara, üç bacı da, ondan sonra üç bacı qızlara çox ağır olmasın, ağır zərbə dəyməsin. Çox kömək dəyərdi buna. Öyle böyük olmağına baxma, o yüzden həmişə bizə kimi uşaq kimi fərardı. Mən subay idim, bu evli idi, o müşrikdə, beşikdə idi. Qış idi, bərk, qar yağmışdı. Bu, odun doğruydu, odunla peş qızdırırdı. Atam çıxdı səhər-səhər, dedi ki, özdə maykə ilə çıxırdı, vərkar idi, biz üşüyürdü oyu. Dedi ki, ay oğul, evə gəl. Dedi, gəlirəm. Bir 5 dəqiqə keçdi, gəlmədi. Gəlməyən kimi də atam heç nə demədi, beşiyi götürür uşağı, qoydu çölə qarının ortasına. Onu da yürürdü ki, ay atan, sən bu uşaq daxı. Dedi ki, o kimin uşağıdır? Sənin uşağındır. Dedi, bəli. Dedi, sən də mənim uşağımda. Sən də məndən balacasan. Hər bir valideyn uşağı nə qədər böyük olsa da onun üçün balacadır. Yəni, həm məşə atamız da bizə elə qayğı ilə məsləyib. Atamda özəlliyi ondan ibarət idi ki, insanların problemini özünküləşdirirdi. Yəni, çalışırdı ki, o insanlara həm mənəvi, həm maddi onlara dəstək olsunlar. İnanın, sahə müvəkkili işləyirdi və işlədiyi inzibati ərazilərdə kənd axsaqqalları var idi ki, indi onlardan bir gün də sağ olanları var, mən onlardan söhbət edirəm. Deyir, bizim kəndin, misal üçün, yolun asfaltlanmasında, kənd qəbristanlığının yollar kənarlarının hasarlanmasında məhz Mikailin bir nömrəli rol olur. Şəki də polisdə işləyib, nə bilim, Şəki kəndlərində olub, dəhnədə olub, Doduda, Kişdə, hər yerdə işləyib. Bir günü bu Zaqatalada işləyəsi oldu, getdi ora. Zaqatalada işləyəndə, Danas kəndində, mən getdim, dalsıyacaq.
ki, gedim görür, nə ağrır, nə tərdir vəziyyət. Getdim kəndə çatdım, gördüm ki, xeyir iş var. Nəysə, dedilər ki, kimi axtarsan, dedim ki, Cəbrəli Mikayəli. Dedi, bu dəqiqə burada çadırı qurur, nəsə dal izən gedir. Yəni, bizdə nə xeyir iş var, şər iş var, həməşə birinci özü düşərdi. Sahə inspektoru kimi ictimai əsasın, ictimai təhlükəsinin təmin olunmasını yox. Yəni, bütün hallarda kəndin su problemi var isə bunun həll olunmasına çalışırdı və həll edirdi. Artıq o həddə çatmışdı ki, kənd cəmaatı, o vaxtı kənd deputatları var idi. Atamın təşəbbüs eləmişdilər ki, bu deputat seçilsin bizdən, yəni bunun xeyriyyəçilik nöqtəyi nəzərindən. Yəni belə addımları var idi. Bu da şübhəsiz cəmaat tərəfindən müsbət qiymətləndirilirdi. Mikayıl Cəbrayılovu 1987-ci ildən mən tanıyıram. Bir yerdə Daxili İşlər Nazirliyinin milis şöbəsində işləmişik. O sahənin müvəkkili idi, mən milis nəfəriyim. 89-cu ildə Daxili İşlər orqanlarına qəbul olundan sonra həmin Mikayıl Cəbrayılovla biz çiyin-çiyinə bir yerdə işləmişik. ...1988-ci ildən artıq Azərbaycanın Dağlıq Qarabağ bölgəsində çaxnaşmalar başlamışdı. Erməni millətçiləri xarici havadarlarının dəstəyi ilə Azərbaycan torpaqlarına iddialarını açıq şəkildə dilə gətirirdilər. O vaxt müxtəlif rayonlardan milis əməkdaşları qaynar bölgələrə ezam olunur, əhalinin asayişini təmin etmək üçün çalışırdılar. Şəki Daxili İşlər Şöbəsi də vaxtaşırı olaraq əməkdaşlarını Dağlıq Qarabağın müxtəlif rayon və kəndlərinə ezam eləyirdi. Mikayıl Cəbrayılov ora ezam edilmək üçün könüllü olaraq rəhbərliyə müraciət edir. Hər birimiz bir-birimizdən xəbərsiz biz raport yazdıq könüllü. Ora döyüşə getmək üçün raport yazdıq. Bu raport yazılanda bizim rəisimiz bizi birləşdirəndə gördüm ki, həmin dəstədə rəhmətli Mikayıl Cəbrayılov da var. Bu bizim komandirimiz idi. Atamı 90-cı ildə göndərdik Fransaya getdi. Getdi, geyəndən sonra gəldim mən gələndə. Qardaşım dedi ki, mən gedirəm Qarabağa. Ezam yolluram. Asayişi qoruma. Dedim ki, atam gəlsin, sonra get. Dedi, yox, mən gedirəm, atam gələndə gələcəm. Dedi ki, Qarabağa posta geyirəm. Çünki müharibə şey demirdi, dedi, posta geyirəm. Ayın elə bir dekabrın ikisi idi. Bunlar da 5 nəfər getdirlər Qarabağda. Atam öz üçün lazım olan ləvazimatları sumkasına anam yığmışdı. Atam götürüb çıxanda biz də elə qapının ağzına yığıldıq. Atam köndü baxdı bizə və orada yadımladı, mənə saçımı qarışdırdı belə. Amma heç nə demədi. Düşdü sumkasını götürüb. Biz də uşaqlar qapıdan qaçdıq pəncərəyə doğru. Pəncərəyə doğru qaçıb baxanda gördüm aşağıda uaz dayanıb, maşın getdi. Məsə, biz o vaxt dərk eləmirdik də, müharibə nədir, düşmən nədir. ...1990-cı il dekabr ayının ikisində baş leytenant Mikayıl Cəbrayılov 4 nəfər milis əməkdaşı ilə birlikdə Qarabağa ezam olunur. Mikayılın başçılıq etdiyi dəstə əvvəlcə Ağdam şəhərinə gedir. Orada müvafiq tapşırıq aldıqdan sonra Cəminli kəndinə getmək üçün yola düşürlər.
müxtəlif maniyelere rast gələn milislər nəhayət Şuşa şəhərinə gedib çıxırlar. Biz həmişə gedəndə Şuşaya Xan kəndindən çəkib gedirdik. Biz bu səfər gedəndə Stepanakertdən keçənmədik Xan kəndindən. Biz dolaylı yollarla hərlənib gedib Şuşaya çıxdıq. Şuşaya çatanda orada bizə məlumat verdilər ki, Cəmirli kəndi tam mühasirədədir. Kəndə bir həftədən çoxdur, nə çörək, nə ərzaq, heç bir şey getmir. Əhali orada acınacaqlı vəziyyətdədir. Ora getmək üçün də çox adam açığı heç kim risk eləyib getmək istəmirdi ora getməyə. Çünki yollar mühasirədə idi, erməni dığalarından hər yan bağlanmışdı beləliklə. Və orada bir Məmməd deyən oğlan bizə köməkliyə elədi və onun uvazı ilə biz yollandıq Şuşadan Cəmilli kəndinə. Biz Cəmilli kəndinə gedəndə də Çosalar kəndindən keçəndən sonra biz orada təzən ermənilər tərəfindən atışmaya düşdük. Və böyük bir çətinliklə girdik kəndə. Bu, o vaxtlar idi ki, erməni silahlıları Dağlıq Qarabağın Azərbaycanlar yaşayan kəndlərinə tez-tez hücum eləyir, dinc əhaliyə aman vermirdilər. Gedən günündən narahatam, elə bil ki, həyəcanlarım, gecələr yuxum qarışır, nəsə. Bir gün, iki gün, tez-tez də polisə zəng eləyirdim ki, görmü çağır girdim, nə xəbər var. Deyirdim, narahat olmasın, bacıdır, yaxşıdırlar, pisdirlər. Şuşa və Əsgəran şəhərləri arasında yerləşən Cəmilli kəndi də düşmən təhlükəsi ilə üz-üzə idi. Xan kəndi bizdən 800-900 metr aralıdadır. Cənub hissədən belə götürəndə. Amma deyək ki, qərb hissədən götürəndə Ballıcar kəndi idi. Kəndin yuxarı hissəsində də, şimal hissəsində də o vaxtı onlar erməni dığalar onlara saqqalların lageri deyirdi. Orada da o idi. Belə deyək ki, kənd üzük qaşı kimi mühasirədə idi. Can təhlükəsi yetmirmiş kimi, ərazidə qaz və elektrik enerjisinin kəsilməsi, ərzaq qıtlığı hökm sürürdü. Cəmilliyə əsas qida məhsulları da Şuşadan gəlirdi. Hər tərəfdən təhlükə ilə üz-üzə qalan kənd sakinləri ümidlərini milis işçilərinə bağlamışdılar. Mikail də onların üzərinə düşən məsuliyyəti başa düşür, hiss eləyirdi. Mikail rəhmətli kənd cəmaatı ilə birinci gündən çox yaxşı bir ünsiyyətə girdi. Bəs kənd cəmaatı ilə andı ki, bəs bunları qoruyası insanlar gəlir. Həmin Qarabağa ezam olunan özü və yanındakı polis əməkdaşları aylıq məvaciblərinə buradan müxtəlif ərzaq məhsulları, məişət məhsulları, yəni sabındır, paraşokdur, gündəlik tələbat olur. Aparırdı ki, öz almışdı özü ilə Qarabağa aparmağa ki, bəlkə orada insanların ehtiyacı var. Üstündən biraz vaxt keçmişdi, anam gəldi ki, bəlkə telegram gəlib atandan. Anamın ad günü günü telegram gəlmişdi. Gəldi ki, bəs narahat olmayın, yaxşıyam, 24-ü gələcəm. On dördü də dalğa verilişi oldu. Onda dalğa verilişi gedirdi da. Gecə bunlar dalğa verilişinə çəkiblər, o da danışırdı. Papam da Fransadan qayıdıqda düşdü Bakıya. Sonra gecə saat 12 idi, zəng elədi. Dedi, aç televizoru, bax, kişi televizorda zarafat eləyən idi. Televiziyadan vertolyotla gəlib düşmüşdülər. Komandir kimi Mikail Cəbrayılov müsahibə vermişdi. Onu baxıb, Mikail Cəbrayılov bilmişdilər ki, kimdir. Bu başına pul kəsmişdilər. Deməli, həftənin 5-i günü dalı olub Şənbə gündə. Rəhmətə geyikdi Şənbə gündə, ayın 15-i günü. Kənd əhalisi Şuşa şəhərindən yaxınlıqdakı Kosalar kəndinə onlar üçün də ərzaq gətirildiyini bilirdi. Kəndin bir nümayəndəsi gəldi ki, bəs bir yaxın kənd var, Kosalar kəndi. Ora Şuşadan deməli ərzaq məhsulları gəlib, oranın dağ yolu var, cığır deyək də, güclə bir maşın gedir, oradan gedib cəmaata biraz ərzaq gətirək. Bunu da gətirməyə gedəndə Mikail komandir kimi qabağa durdu, dedi ki, mən gedirəm, bir də bizim bir yoldaşı götürdü.
Dekabr ayının 15-də Mikail kənd əhalisinə düşən ərzaq payını 4 ton taxılı gətirmək üçün Kosalara yola düşür. Maşında onun dəstəsindən olan milis əməkdaşı Arzu Əliyevdən başqa 7 kənd sakini də vardı. Bizə də tapşırıq verdi. Biz də tapşırıqla gedib orada o çətin ermənilərlə üz-üzə duran yerlər var. Ermənilər hansı ki o yola atəşə tuturlar. Nazım Rəsulov, sonra Hüseynov, Azər yoldaşlardan var idi. Hərəmizi bir nöqtəyə qoydu ki, gedib biz gəlincə siz də bu nöqtələrdə durun. Mənə xəbər gəldi ki, bəs Ballıcar tərəfdən erməninin kəşfiyyatı gəlib. Elə oldu, mən çeşdim o tərəfə, Ballıcar tərəfə çeşdim. Xankəndi tərəfindən Azər çeşmişdi. Bir müddət keçəndən sonra Azər oradan xəbər elədi ki, bəs Şari ilə xəbər elədi ki, bəs nə xəbər var? Dedim ki, bəs burada erməni dığaları deyəsən gəlir, kəşfiyyatı gəlir. Azər də gəldi mənim yanıma. Elə Azər mənim yanıma gələndən 5-10 dəqiqə sonra atışma düşdü. Onlar başladılar söyləməyə. Biz orada xeyli atışdıq. Çox atışandan sonra elə bil ki, bir anın içində atışma səndi. Dayanmadı, səndi, yavaşladı. Elə bu yavaşlayan müddətdə uca arxadan avtomat səsləri uca gəlirdi. Bu avtomatın səsləri gələndə Azər dedi ki, bəs rəhmətli Mikail Cəli yəqin, onda heç bilmirdi rəhmətli, dedi ki, Mikail Cəli yəqin ki, mühasirə düşdülər. Cəmilli Kosalar kəndləri arasında erməni silahlıları qəfildən onların başına hücum edirlər. Snayper gülləsi polis serjantı Arzu Əliyevin başından dəyir. Mikail də yaralanır. Dağı qalxanda, necə deyim, bu pavarot deyək, eləyən vaxtı, oradan snayper vurur əvvəl şoferin ayağından, sonraki snayper, sonraki güllə dəyir Arzu Əliyevin başından. Elə bu vaxtı Mikail maşından sıçrayır, düşüm atışmağa düşməyədə, maşından sıçrayanda birinci elə güllə Mikailin sağ budundan dəyir. Sonra Mikailin çiynindən dəyir. Mikail yenə də dayanmır. Və orada komanda verir ki, nə ki burada adamlar var, hamısını çıxardım buradan. Mən onların qabağını alacağım. Uşaqlar gəlir. Çünki Mikail bizim atışma səsimizi eşidir ki, biz ata-ata gəlirik, köməyə gəlirik. Onda Mikail ora deyər ki, bəs siz çıxın da mülki vətəndaşların hamısını çıxardar oradan ki, mən bunların qarşısını alacağım. Və o yaralı-yaralı, o iki dənə uca güllə dəymişdi artıq ona. O yaralı-yaralı, o həmin erməni dığalarla, o sinə gələrək onlarla döyüşmüşdü orada. Gördüm ki, yuxarı tərəfdən dağın kəlləsindən də o qayalıqdan atırlar yolu. Elə ol, mən yolu təmizləməli oldum. Çıxıb, üst tərəfə çıxıb, oradan yuxarını atıb, oradan da 3 nəfər hansı ki dayandıqlar. Mən onları təmizləyəndən sonra yol ucu təmizləndi. Yol təmizləndi, artıq ucu mənim, deyək ki, bir qolum işləmirdi və mən qaça-qaça getdim ki, onlara köməyə çatım. Gördüm ki, Mikail yaralanıbdır. Yəni, yaralanıbdığında güllə yarası alıb, sürünüb, arxasını verib. Deməli, dağ yoludur. Dağ yolunda arxasını verib o dağın yolun o yarmaça yerinə. Əlində avtomat, avtomatda da patronlar da qutarıb. O, kənd əhalisini təhlükədən qorusa da, özünü xilas eləyə bilmədi. Atılan güllələrdən biri onun son nəfəsini də əlindən aldı. Baş leytinant ermənilərin hücumunun qarşısını qəhrəmanlıqla alsa da, son anda döyüş meydanında şəhid oldu. Mikailə mən yaxın idim. Heç gördüm ki, Mikailin avtomatının səsi daha kəsildi. Kəsildi, onun istiqamətinə də ermənilər gedir. Səhv eləmirəmsə, 2-3 dənə ermənin gördüm ki, gedir o tərəfə. Onlar bilirdilər ki, Mikail Cəbrailov Fransanın milli qəhrəmanı Əhmədiyyə Cəbrailovun oğludur. Onlar istəyirdilər ki, rəhmətli Mikailin nəşini belə götürüb aparmaq istəyirdilər. Yəni, bu dərəcədə bunlar azınlaşmışlar. Eyvaz gəlib mənə çatanda sonra kənddən bir də uşaq gəldi ki, bəs siz bu tərəfə gəlmişsiniz, oradan Ballıcar tərəfindən kəndə girirlər. Elə olub, mən təzdəndən yenə kəndə qayıtmalı oldum. Ermənilər getdilər, bizdən uzaqlaşdılar. Bizdən uzaqlaşandan bir yarım saat sonra bizi təzələn mühasirəyə aldılar. Daha nə patronumuz var, atışdıq, patron da qutarıb. Bu dəhkədə
Rus BTR-i gəldi. Rus BTR-in üstündə Rus soldatları gəldi. Biz o mühasirədən çıxardıq, gətdilər kəndə. Elə meydi də onlar götürdülər, gəldi. Arzum meydi maşında gəldi. Maşın yanı, maşını atmışdılar, hər yeri deşik-deşik. Amma maşın xodlanıb gedirdi. Maşını sürüb kənd cəmaatından özləri gətirdilər kəndə. Biz də BTR-lə gəldik. Bazar günü idi. Elə oldu, səhər saat 9-un yarısı belə olardı. Mən qaça-qaça sevincə, o vaxt babam Fransadan gəldi. Bir kişi tapşırmışdım ki, alsın mənə hədiyəli. Yəni, o ümidi ilə ki, babam mənə alıb. Qaça-qaça getdim. Nənəm onda qayıtdı ki, sunqaları boşalt. Nə gətmisənsə, əgər yulas, paltar zad varsa. Babam da qayıtdı ki, heç bir sunqaya dəyməyin, qoy Mikayıl Qarabağdan gəlsin. Mikayıl gələndən sonra açacağım sunqaları. Nəsə, onda telefon zəng aldı. Telefon zəng alanda babam telefonu qaldırdı. Heç nə danışmadı telefonda, elə ha-ha dedi. Telefonu qoydu, qapıdan elə bir kez aynəbətdən çıxandı. Onda nənəm qışqırdı. Yəni, heç məş nədir, nə babam bir kəlmə demədi. Nənəm qışqırdı ki, oğlumu öldürdülər. Oğlumu öldürdülər, mən də uşaq. Onda bacım da gəlib çatmışdı, bacımın 14 yaş var idi. Mən elə bacımla biz də əmimgildə elə aynəbəndin həyətə çıxan qapısı ilə üzbəyiz. Balaca bir mətbəx var idi, xatırlayıram indi də. Bacımla qaçaqsa girdik ora, belə üz-üzə dayanmışıq, ikimiz də əlimizi açmışıq, yalvarırıq ki, nə olar atamız ölməsin, ay Allah. Nə olar atamız ölməsin. Kəndə gedəndə gördüm ki, millət var. Bəlkə də yalan olmasa 10 mindən çox adam var idi. Hər yerdən gəlmişdilər. Mamam Cəzat hamısı aparırlar. Sonradan bilirəm ki, kəndə gediblər də ki, atamı gətirirlər meydini. Mən də düşdüm həyətə, dayanamadım yerimdə. İndi uşağam, yolda tanımıram, amma təxmini bilirdim ki, Oxud kəndinə avtobus nə tərəf gedir. Hər dəfə gedəndə elə bil, eyni yoldur deyə. Var, biz 809 kilometr şəhərdən biraz aralıdır, dağlıq ərazidir, çaylaqdan da yolu. Nəsə, qaça-qaça dağ yolu ilə, o da bəlkə də ən yaxın yol var, sadəcə o yolu uşaq idim, bilmirdim. Avtobusun marşrutu nə idisə, misal üçün, 10 kilometrdə uzaq məsafə gedəsə olsaydı, onu təkər zinə ilə gəlib çıxdım kəndə. Hər yaxınlaşdıqca da yadıma düşür, daha bu aralıq var idi burada belə. Gəlib kəndə çatdım. Kəndə çatdım, gördüm elə millət var yolun ağzında. 810 min aşağısı adam var idi. Deyərdi ki, qəbir sandığı adamlar çatmışdı. Hələ bizdən evdən adamlar üzülməmişdi. Hansı ki, o məsafədə bir 3-4 kilometr məsafə var idi. Mikayıl doğulduğu kənddə, Şəki rayonunun Oxud kəndində dəfn edildi. Onun dəfninə minlərlə insan yığışmışdı. Dostumuz Cəbrayılov, Mikayıl Əhmədiyoğlunun xatirəsinə. Atəş! Mikayıl Cəbrayılov ölümündən sonra SSRİ Ali Sovetinin fərmanı ilə Qırmızı Ulduz Ordeni ilə təltif edildi. Azərbaycanın milli qəhrəmanı adı təsis edildikdən sonra bu adla təltif edilən ilk şəxslərdən biri də Mikayıl Cəbrayılov oldu. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli fərmanı ilə Mikayıl Əhmədiyyəoğlu Cəbrayılov ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Bilmişəm, şəhid bacı kimi, milli əhsana və qəhrəmanı qızı kimi fəxr edirəm. Atamla da, qardaşımla. Qardaşım, biz şəkil şey çəkdirəndə atam böyründə dururdu. Deyirdi ki, mən də atam kimi qəhrəman olacağım. Atam da böyük oğluna güyənirdi. İgid atanın qəhrəman oğlu, dünyanın güvənini qazanmış Əhmədiyyə Cəbrayılov. Əhmədiyyə Cəbrayılovun yolunu davam etdirən qəhrəman oğul
Mikail Cəbrailov. İnsanlar doğulur, yaşayır, dünyadaki missiyasını başa vururlar. Amma əməllər yaşayır, qəhrəmanlar yaşayır. Atamın yolunu davam elətdirirəm, xidmətini. Verdiyim hər bir qərar, düşünüb atdığım hər bir addım mənim qabağımda onun xalqın arasında qoyub getdiyi hörmət həmişə mənə göz önündədir. Mən onların adını həm xidmətimlə, həm insani keyfiyyətimlə həmişə doğrultmağa çalışıram ki, onların adı həmişə uca tutulsun və çalışırıq ki, onların etimadını doğruldaq. Adları həmişə cəmiyyətimiz arasında, bundan da sonra həmişə yüksəklərdə qiymətləndiririz. Mikail Cəbrailovun orada elədiyi şücayət, döyüşdə göstərdiyi şücayət, o mülki vətəndaşların oradan sağ çıxartmağı, onların hamısının oradan geri qayıtmasında, sağ salamat dağıb onların başının üstündə bir tük də belə əsir olmadan onları geri qayıtmasında Mikail Cəbrailovun böyük bir şücayəti olmuşdu. O örnəkdir ki, elə bizim igid oğlanlarımız var idi, elə bizim gözəl döyüşən yoldaşlarımız var idi. Orada babam qəbir üstündə indiyə kimi yadımdadır, xatırlayıram. Dedi ki, mən oğlumun qanını vətənin millət üçün halal edirəm. İndi o söz daha çox işlənir. Nəinki o vaxt üçün o söz biraz eşidilməyən bir söz idi. Və babamın müdrikliyini, dünyanın hər üzünü, əzab-əziyyətini, müharibənin məşəqqətini görən bir insan kimi ata üçün də böyük bir dərddir o ki, oğlu məzarı üstündə. Hansı ki, bir hər bir valideynin arzusu, yəni evladın ölümünü görməməsidir. Amma o kişi həm müharibəni yaşadı, həm evlad ölümü ilə sınandı. Amma yenə müdrikliyini göstərdi. Oğlu Mikail Cəbrailov Qarabağ döyüşlərində, daha doğrusu öz vətənimizdə, öz toprağımızda, öz bacı qardaşlarımızın müdafəsində olmuş, öz canını, öz qanını vətənimiz yolunda qurban vermişdi. Onun qanı vətənim üçün, qardaşlarım üçün, bacılar üçün, toprağım üçün halaldır. Mən halal eləyirəm.